J'ai fini de te regarder. Allez, allez, hey allez. Allez, allez, allez. Rəqslərini izlədi və təbii ki keçid alıram sizə, çünki belə deyə bugün bu uşaqların belə peşəkarcasına rəqs eləməklərinin birbaşa səbəbkarı elə sizsiz. Elsəbə və neçə ildir bu işlə məşğulsunuz? Biz 12 ildir mən bu işlə məşğulam. Bəli, 2005-ci ildən bu işlə məşğulam. Hər dəfə yəni balaca-balaca xırda-xırda qruplar olur, yaranır, yəni tələbələr gəlir. İndiki uşaqlar qrupum 2 ilə yaxındır. Yəni biz Qaradağ rayonunun Sahil qəsəbəsində zalımız oradadır, məşq edirik və digər filiallarımız Ümid, Ələt qəsəbələrində də məşqlərimiz olur. Tədbirlərimiz, yəni geniş tədbirlərimiz olur, bayram tədbirləri, belə efirlərə çıxırıq, yəni qardaş kanalların efirlərinə çıxışlarımız olur, yarışlara gedirik, xarici kanallara, Mir kanalına çıxışlarımız olur. Nə gözəl. Verişləri, sizin çox verişlərinizə çox sağ olun, dəvət eləmişsiniz, verişlərinizə dəvətimiz olur. Siz sağ olun. Sualım belə olacaq, ilk rəqs haqqında danışmadıq əslində, tamaşaçılara da məlumat verək. Bəli, ego rəqsidir. Rəqsin adı egodur. Bəli, bəli. Ego rəqsi, aha. Və xarici rəqsidir, yəni bu uşaqlar yəni bir 5-6 ay müddətində qurulub rəqslər. Və təbii ki, uşaqlar təşkilə hamısı yaxşı olur, qrup payla biraz işləmək çox çətindir. Balaca uşaqlarla, yəni tamam çətindir uşaqlarla, bəli, çətindir işləmək. İndi şükür Allah, uşaqlar çox yaxşı sözünə qulaq asırlar, rəqslərimizə gördünüz. Esmer bəy, bayaq uşaqlarla söhbət eləyəndə az çox belə anladım ki, bunların daha çoxu xarici rəqslərə meyillidir. Bu nədən irəli gəlir? Xarici rəqsi ifa eləmək asandırmı? Yoxsa belə deyək, uşaqlar dəblə mi uyğunlaşır? Daha çox dinlədiyi mahnını mı sevirlər? Yox, bəli, biraz elə dəblə uyğunlaşırlar. Ancaq rəqslərə baxanda ən çətin rəqs.